Salam, hörmətli izləyicilər. Bugün sizə uşaqların ən sevdiyi şirniyyatlarından olan Kinder Delis pirojnasının böyüyünü, yəni ki tortunu hazırlayacağım. Əgər uşaqlarınızı fərqli tortla ad günlərində və yaxud uşaq bayramlarında sevindirmək istəyirsinizsə, onda bu tortu hökmən onlar üçün hazırlayın. Bəyənəcəklərinə əminim. Gəlin başlayaq. Biskvit hazırlamaq üçün 7 yumurta götürüb ağını sarısından ayırırıq. Əvvəl yumurtanın sarılarını çalırıq. Sonra ağını da biraz çalıb, 190 gram şəkər tozuna az-az əlavə edib, qatlaşana kimi çalırıq. Ayrıca bir qabda 120 gramına 70 gram kakao və 1 çay qaşığı vanila əlavə edib, yaxşıca qarışdırırıq. Və un qarışımını çaldığımız yumurtanın sarısının üzərinə ələyib qarışdırırıq. Və sonda yumurtanın ağını da hissə-hissə əlavə edib, birlikdə yaxşıca qarışdırırıq. Formamızın hər tərəfini yaxşıca kərə yağı ilə yağlayırıq. Hazırladığımız küpləni boşaldırıq formaya. Və əvvəlcədən qızdırılmış 180 dərəcəli sobada pişiririk təqribi 25-30 dəqiqə. Hazır biskviti formadan çıxarıb soymaya buraxırıq. Biskvit soyana kimi biz şirəni hazırlayaq. Qazana 150 ml su, 120 qram şəkər tozu və vanil ekstraktı əlavə edib qarışdırırıq və qaynadırıq. Qaynara düşdükdən sonra 5 dəqiqə vamotda qaynasın. Kremi hazırlayaq. Dərin bir qaba 200 ml yağlı qaymaq və 120 qram şəkər pudrası əlavə edib çalırıq. Sonra 400 qram maskarpone əlavə edib, qatlaşana kimi çalırıq. Soyumuş biskvitin qıraqlarını kəsib, ona Kinder Delis'in formasını veririk. Və adi bir sapın və yaxud bıçaq kömək ilə iki hissəyə ayırırıq. Çalışmaq lazımdır ki, korjların qalınlığı eyni olsun. Sonra biskvitin bir hissəsini götürüb, bişirdiyimiz siropla yaxşıca hər tərəfini isladırıq. Nə qədər yaxşı isladsaq, bir o qədər biskvitlər dadlı və yumuşaq qalınır. Sonra çaldığımız kremin hamısını tökürük biskvitin üzərinə və hər tərəfinə eyni miqdarda yayırıq.
Kremin üzerine bisküvitin ikinci hissesini koyup yine de şire ile ısladırıb. Sonra tortun kenarlarını səliqəyə salırıq. Eyni zamanda boşluqları da doldururuq. Və tort şirəni canına çəksin deyə yarım saatlik quyruq soyducu. Biz de ona kimi şokoladlı glazur hazırlayaq. 250 gram şokolad pastasının üzərinə 100 gram tünd plitka şokolad əlavə edib buxarda və yaxud mikrovalnovka da əridirik və yaxşıca qarışdırırıq ki, düyün qalmasın. Şokolad pastası Nutella olsa daha dadlı alınır, amma istənilən pastadan istifadə edə bilərsin. Listin üzərinə stakan düzüb tortu qoyuruq üzərinə və əritdiyimiz şokoladın hamısını tortun üzərinə əlavə edib, hər tərəfinə, üstünə və qıraqlarına yayırıq. Onu da qeyd edim ki, şokolad ilıq olmalıdır. Çox isti olsa tortun kremi əriyər, soyuq olsa isə şokolad bərkiyər. Şokoladın damcıları tam axıb bitdikdən sonra tortu qoyuruq düz bir qaba və yaxud taxtanın üzərinə. Şokolad biraz bərkidikdən sonra kinderdə listə olduğu kimi eyni naxışı şokoladla çəkirik tortun üzərinə. Və gecədən səhərə və yaxud minimum 12-15 saatlik qoyuruq soyuducuya. Bol şokoladlı, yumuşak, dadlı tortumuz kinderdeliz artık süfrəyə verilməyə hazırdır. Nuş olsun! Eğer videomu beğendinizsə, like etməyi ve yeni videolardan haberdar olmak için kanalıma abone olmayı unutmayın.